Ama gene şey giderdi, işte Ağgöl Milli Parkı'na. Siz Nafra. Açın pəncərələri, giderək qəşəng təbiətin havası versin. Bura değildi, yok isti. Buranın bak İskender de gider. Ha, sperdə mən bir şeylərdir. Mən dözəmlərəm. Hatırla. Ha, sana. Nəhayət gəlib çatdıq. Buraxılışlarımızı alıb daxil olduq Ağgöl Milli Parkına. Buraxılış bir nəfər üçün 2 manatdır. Buna bax. Tur açdı, bax. Bəşək ki, mən xoşum gəldi. Hələ ki, yaxşıdır. Burada gəlib Qalib, Bəylər, Şamillə görüşdük. Kofesinə zada bax, çayla var. Altı nəfər bir maşına birtəhər sığışıb yola davam edirik.
buradan belə gedirik, qayıtmağı raşot eləmək lazımdır. Zam maşını mən rəsqal təsəvvür edəyəmdir. Ha, mənim özümdür ki, təsəvvür edirəm. Çünkü drone'un yoktu. Kaldırıp bakardı şöyle ara gedirik. Qalib, hələ ki dron yoxdur, amma hardasa təxmini buralardayıq. Orada yol yoxdur şey deyirsən də. Çeşdə, çep bana şöyle. Maşından düşməyimizlə minməyimiz eyni olur. Azilyantlar çoxlu olur. Kamp üçün əlverişsiz şərait. Bir sözlə, geri dönürük. Vaxt itirmədən qərara gəldik ki, Ağgölün ətrafına fırlanaraq digər tərəfində gecələyə biləcəyimiz yerlər üçün baxaq. Ləzzətli də Araz. Nə deyirəm təsdiqlə əsəbiyəm. Ay şimdi cam satılıp çıkartmak. Bilir. Gerçeğleri bilir. Bu yoldan xoşlayıram. Qorxu filmlərdəki Bu qədər qorxu bəsdir. Qorxusuz davam edirik. Ya o sıfırlarda balık edek. Bak. Ya da o. Ya o da değil. Buradan geldik. Ha, dayanmıyor. nə olmasın? Azaltı sürekli biraz.